Salam əziz Nərdivansılar, əziz həmkarlar, əziz Nərdivansı izləyiciləri. Sizi Şuşadan salamlamaqdan çox qürur duyuram. Düşünəndə ki, bura bizim mədəniyyətimizin beşiyidir. Düşünəndə ki, bura bizim tarix şəxsiyyətlərimizin yaşadığı yerdir. Xan qızının, Zeyir bəyin və digərlərinin adam qürur duyur. Amma bir tərəfdən düşünəndə ki, burada şəhidlərimizin qanı bahasına torpaqları alınıb. Qazilərimiz burada yaralanıb, adam biraz kədərlənir, amma bütün hallarda vətən torpağını qürur duyuruq. Sizi burdan sağlamaqdan doğrudan çox qürur sizi keçirdirəm və arzulayıram ki, hamınız burada olasınız. Nərdivansı ailəsi olaraq burada olaq, inşallah. Nərdivansı ailəsi olaraq burada hər hansı bir tədbir təşkil edək və bu arzu əslində digər vətən torpaqlarında da, Laçında, Kəlbəcərdə, Ağdamda və s. də gerçəkləşməsi arzusu ilə hamınıza yeni tədrisində bol uğurlar, bol fəaliyyət arzu edirəm.